Gel namaz kıl. Eşi yok. Mənə aiddir. Xeyri yoxdur. Ola bilsin bir dənə günahı 50 dəfə eləyib, 50 dəfə tövbə eləyib. Yenə bədgüman olmamalıdır. 100 dəfə eləyib, 100 dəfə tövbə eləsə belə yenə bədgüman olmamalıdır. Deməlidir, mənim Allahım məni bağışlayar. Belə fikirləşməsin ki, daha bundan sonra hara gedim, nə üzlə gedim. Biz bəzi vaxtlar insanla, bəşərlə Allahı bu mənada səhv salmışıq. Biz bir nəfəri incitsək, sonra gəlib deyək, üzr istəyirəm, bağışlayacaq. İkinci dəfə yenə eləsək, həmən səhvi. Yenə gəlsək, bir təhər yenə bağışlayacaq. Üçüncü də daha utanırıq. Artıq utanırıq. Deyirəm, necə gedim onun qapısına? Amma Allah da belə deyir. 100 dəfə eləsən həmən günahı, yenə də get, dur ayağa, tövbə elədən Allah məni bağışla. Mən günahı təbliğ eləmirəm burada. Mən burada təbliğ elədiyim məsələ budur ki, biz naümid olmayaq. Əlbəttə utanaq Allahdan. Utanaq ki, bu qədər neymətlərin bəxş edir, elə bu tərəfdən də mən günah edirəm. Bu başqa məsələdir. Amma mən məyus olum bu mənada ki, daha məni Allah bağışlamayacaq, çox pisdir. İbadət qapısını bağlayır, günah qapısını açır üzünə insana. Deyir, onsuz da bu qədər günahım var, bir dənə artsa nə olacaq ki? Onsuz da bağışlamayacaq Allah məni, qoy vursa günaha deyir. Görsən, evdə uşaq, məsələn, yalan danışdı. Ata, ana deyir, sən yalancısan, adın qoydu yalancı, məsələn. Hələ deyirlər ki, sən çox yalan danışansan. O uşaq daha deyir, bundan sonra düz danışmağın nə mənası var? Onsuz da mən yalancı kimi tanıdım. Ata-ananın vəzifəsidir, o cürlə uşağın ruhiyyəsini bərbad günə qoymasın. Görsə yalan danışır, desin, bala, axı mən səndən yalan görməmişdim. Sən belə deyildin. Mən səndə həmişə gözəlliyi görmüşəm. Uşağa mənəviyyat bəxşələməklə o pisliyi çəkindirin. Uşaq daha görsə ki, hörmətdən düşüb, deyir, onsuz da hörmətdən düşmüşəm, nə mənası? Ailə də belədir, həyat yoldaşı, xanım və kişi. Xanım, hey, narahat olsa həyat yoldaşından. Sən mənə heç vaxt ayırmırsan. Hərdən vaxt ayırır, deyir, amma heç vaxt ayırmırsan. Bu cür nə danışsa. Və yaxud vaxt ayıranda da desə ki, sən mənə görə gəlmədin, yorulmuşdun, gəldin evə. Bu cür nə danışsa həyat yoldaşı ilə. Kişi bezəcək. Deyəcək, onsuz da xətir hörmətim yoxdur. Buna da görə də gəlirəm ki, vaxt ayırım, hədisə əməl edeyim, bu belə deyil mənim üçün. Da bunun mənası yoxdur ki, onuzu qoy gec gedin. Amma başqa yoluna, xanım, başqa cür. Onun əməlinə dəyər ver, o bu əməli daha çox eləsin də. Və yaxud əksinə kişilərə toxunun. Xanım xidmət eləyəndə onun xidmətini dəyərləndirsin. Dəyərləndirsə, o daha çox xidmət edər. Bu tərəfə də aiddir. İnsan ki, dedi, daha onsuz da mənim günahlarım çoxdur, başımdan daşır, daha hörmətdən düşmüşəm Allah qatında, daha bu insanın üzünə bütün qapılar bağlandı, mənəvi qapıların hamısı. Yox, belə olmuyor bunun. Deyəyim, bizim gözəl Allahımız var. Deyəyim, bizi bağışlayan Allahımız var. Yenə də bir qalxaq ona yağa, yenə bir hərəkət edəyən o tərəfə. Bir dəfə dedim, yoxsa yox, şeytan bu qədər himməti var, bu qədər yıxır bizi yerə. Heç yorulmur yıxmaqdan. Biz niyə qalxmaqdan yorulaq? Biz də yorulmayaq ayağa qalxmaqdan. Və hədisdə var, Əkbərul kəbair su'uzzən billah. Ən böyük günahlardan biri Allaha bədgüman olmaqdır. İnsan ki, Allaha bədgüman oldu deyir, ən böyük günahdır. Və Qur'an-ı Kerimdə Allah Taala bu xüsusiyyəti deyir, bu xüsusiyyət aiddir münafiq və müşriklərə. Münafiq və müşriklər belədilər. Yu'azzibul münafiqinə vəl münafiqat vəl müşrikinə vəl müşrikat əzzanninə billahi zənnəssu. Allah qiyamət günü əzab verəcək münafiq kişilərə, münafiq qadınlara, müşrik kişilərə və müşrik qadınlara, o kişi və qadınlar ki, deyir,
bu münafıklar ve müşriklerin xüsusiyyəti bu idi, Allaha bədgüman idilər. Allah'ın əzabı bunları gözləyir. Aleyhim dairətussu və qazibəllahu aleyhim və lə'anəhum. Allah'ın qəzəbinə duçar olublar bunlar. Allah bunlara lənət edir. Və əəddə ləhum cəhənnəm və səət məsira. Bunları cəhənnəm gözləyir. Onların xüsusiyyəti budur ki, Allaha bədgümandılar. Allah deyir, onları gözləyir cəhənnəm. İnsan gəlir bədgüman olmuyor Allaha. Cavandan soruşsan, cavan niyə ailə qurmursan? Heç özümü saxlaya bilmirəm, ailə qursan neyincəm? Bu Allaha bədgüman olmaqdır. Belə söz deməsin. Məgər öz ruzivi özün verirsən ki, uşağın da ruzisini fikirləşirsən. Özün işləyə bilərsən. Özün pul qazana bilərsən, amma onu getirən odur. Bəzi vaxtlar insan elə başa düşür ki, uşağın ruzisini Allah mənim cibimdə qərar verib. Nə mənada? Gəlir, mən öz pulumdan verim ona. Uşaq ki, dünyaya gəldi, onun öz ruzisi də gəlir. O sənliyi mənliyi deyir. Allah onun ruhusunu özü ilə birlikdə göndərir. Görməm, sən həyatda baxırsan, insan bir dənə çətinliyə düşür, məsələn, maddi bir sıxıntıya düşür, indi qalıb necə çıxsın bu sıxıntıdan, Allah o tərəfdən yetirir, bu tərəfdən yetirir, hey, gəlir, gəlir, o maddi sıxıntı aradan gedəndən sonra bitən kimi, o quraq bucaqdan ki, nə gəlirdi, onlar da bitdi. Da gəlmir. Allah nə başı salmaq istəyir? Yəni, çətinliyə düşdün, göndərdin. Da həll oldu, da onlara ehtiyacın yoxdur ki. Verdim də sənə. Bunu istəyir başa salsın bizə. Ki, başa düşsün gəlir bəndə ki, doğrudan belədir. Heç bir şəxsin ixtiyarı yoxdur, istər xanım, istər kişi. Allaha bədgüman olsun. Xanım da bəzi vaxtlar görürsən, məsələn, deyirsən ona, hicab, məsələn, Allahın vacib buyurduğu məsələdir. Görürsən, xanım deyir ki, əgər mən bu hicabı bağlasam, nəsildə hörmətdən, izzətdən düşəcəm. Hamı məndən üzgöz olacaq. Xanım, Allah deyir, mən sənə hörmətli eləyərəm. Məgər hörmətli eləyən insanı insanlardır. Səhv başa düşüb bəzi insanlar ki, bir nəfəri hörmətdən salmaq üçün ona ehtiramsızlıq eləyim ki, hamı ona ehtiramsızlıq eləsin, o hörmətdən düşsün. Belə deyil. O şəxs ki, ona hörmət eləyirlər, o hörməti sən verməmişsən ona ki, sən də alasan. Bəzi insanlar belədir, bir nəfər görür, hörməti var, onu hörmətdən salmaq üçün cəmaatın yanında ona ehtiramsızlıq eləyir. Ki, cəmaat da ona ehtiramsızlıq eləsin, hörmətdən salsın. O hələ başa düşməyib, İslamın əlifbasının hələ əlifini oxumayıb bu adam. Başa düşmür ki, tu'izzu mən təşə və tuzillu mən təşə Allahdır. Kimə istəyir izzət verən də odur, kimə istəyir zəlil eləyən də odur. Bu adam bunu dərk eləməyib. Yaxşı olar o ayəni çox oxusun. Və xanım bədgüman olur, deyir, mən hörmətdən düşərəm. Yox, elə deyil. Allah sənə elə hörmət deyər ki, sənə elə hörmət deyər ki, Allah qatında o qədər hörmətin olar ki, hamı sənə hörmət edir get-gedə. Quran deyir axı. İnnəl ləzīnə amənu və amilu salihad sayacəl ləhumur rəhmanu vudda. Deyir, siz iman gətirin. Salih əməllərin sahibi olun. İman ki gətirdin, salih əməlin sahibi oldun. Sayacəl ləhumur rəhmanu vudda. Allah səni sevdirəcək. Allahın qayda qanunudur. Məhəbbət yayılacaq aləmə. İstəməyənlər də olacaq. Ondan işin yoxdur. Həmişə olub, həmişə də olacaq. Amma istəyənlər də olacaq. O məhəbbəti Allah daxil eləyəcək hər bir şəxsin qəlbinə. Bu ilahi qanundur. Bu qanunla heç kəs mübarizə apara bilməz. Aparıb da məğlub olub da tarixdə. O da cavanlara da tövsiyədir. Hamımıza tövsiyədir. Hamımıza ki, Allaha bədgüman olmayaq. Allaha xoş gümanımız olsun. Hədisdir. İmam Rıza əleyhissalamdan da hədis buyurur. Kim Allaha xoş gümanda olsa, İmam Rıza deyir.
İn xeyrən fə xeyrən, in şərrən və şərrən. Allaha xoş gümanda olsun, Allah ona uyğun səndən əməl edəcək. Bəd gümanda olsun, bədə uyğun əməl edəcək.